Malali şirkətlər qrupunun rəhbəri Mübariz Mənsimov Türkiyədə saxlanılıb. Bu barədə məlumatı Türkiyə mətbuatı yayıb. Məlumatda görə Mübariz Mənsimov bu gün səhər İstanbul Baş Prokurorluğu tərəfindən aparılan istintaq çərçivəsində İstanbul Maliyyə Cinayətləri İdarəsi tərəfindən saxlanılıb. Şübhəli şəxs kimi saxlanılan iş adamının evində axtarış aparılır. Türkiyənin Sabah qəzetinin yazdığına görə Mübariz Mənsimov FETO araşdırmaları çərçivəsində saxlanılıb. Bundan əvvəl onun Fətullah Gülən hərəkətinə bağlı barədə iddialar səsləndirilmişdi. Qeyd edək ki, son zamanlar Mübariz Mənsimovun həbs olunacağına dair xəbərlər dolaşmaqda idi. Mənsimov öz Facebook səhifəsində dəfələrlə buna münasibət bildirərək demişdir ki, onun FETO terror təşkilatı ilə heç bir əlaqəsi yoxdur. İş adamı ona şarətaldığını deyirdi.